Kanalımıza müraciət edən Elnarə Müsahibə bildirir ki, onun övladı Amin Musazadə 3 il yarımdır ki, kəskin leykoz xəstəliyindən əziyyət çəkir. Təcili ilik köçürmə əməliyyatına ehtiyacı var, lakin ailənin maddi imkanı çatmır. Vətəndaş xalqımızdan kömək istəyir. Evladım Musazadə Amin Zakirova 9 yaşı var. 3 il yarımdır kəskin leykoz xəstəliyindən əziyyət çəkir. 3 il yarımdır İran İslam Respublikasının Tehran şəhərində müalicə elətdirmişik. Müalicə müddətində xəstəlikdə qayıdış baş verdi. Təcili ilik köçürmə əməliyyatına ehtiyac var. Köçürmə əməliyyatı vəsaitimiz yetmədiyi üçün, yəni məbləğ çox yüksəkdir. Ona da yəni imkanımız yoxdur. Bir ana kimi üzümü xalqıma, millətimə tuturam. Xeyirxah insanlara tuturam. Yəni kimin nəyə gücü çatırsa. Aminin bu xəstəliyə qalib gəlməsi üçün Aminə dəstəklərini əsirgəməsinlər.